Türkiyə-Azərbaycan Universitetinin qəbul balları açıqlanıb. APTV Qafqaz İnfo istinadən xəbər verir ki, nəticələrə əsasən kompüter mühəndisliyi fakültəsinə qəbul üçün ən yüksək bal 684.9, ən aşağı bal isə 641.6 olub. Sənaye mühəndisliyi fakültəsi ən yüksək bal 663.7 və ən aşağı bal 544.4 olmaqla tələbə qəbul edib. Qida mühəndisliyi fakültəsində ən yüksək bal 632.8 olduğu halda bölmənin baza balı 452.1 olub. Türkiyə-Azərbaycan Universitetinin birinci kursunda kompüter mühəndisliyi və sənaye mühəndisliyi fakültələrinin hər birində 30 nəfər, qida mühəndisliyi fakültəsində 27 nəfər olmaqla ümumilikdə 87 nəfər tələbə ali təhsil alacaq.